son bir ay ərzində, yəni ərzaq məhsullarının, meyvə tərəvəzinin qiymətində artım hiss edirsinizmi? Özü dəhşətli dərəcədə artım. Bir yumurtanın ki, məsələn, mən yumurtanı alırdım 12-13 qəpiyə. İndi hal-hazırda bizim yalnız yumurta 20 qəpiydi, 23 qəpiydi. Sonra elə şeylər var ki, həqiqətən çox balaşıb. Kartofdur, kartof 1.50-yə olur. Abi kimi onu 70-80 alırdım. Mən belə başa düşərəm ki, bu artım öz başına artımdır, mən belə başa düşərəm. Deyilənlərə görə, yəni dükan sahibkarlar deyirlər ki, bunun yəni benzinin artımı ilə əlaqədardır. Mən belə başa düşərəm ki, o dərəcədə qalxma olmaz da. Qorxuda gedmirik də, bağlıq. Nədə ətdə, yağda, hər şeydə də, nədə də, nə yeri yolunda. Benzin qalxı, baxı. Benzin qalxanda nəqliyyətlə daşıyırlar da bu yeməkləri, hər şey. Onlar da qalxır da. Biz indi evdə oturub nəvə ilə oynayan vaxtımızdır. Bu soğuqda diyanmışıq, pul qazanırıq ki, evə nəsə apara bilək. Allahın yumurtası 15 qəpiyə olub, məsələn, bizim evin yanında 15 qəpiyədir. Əvvəl, məsələn, 10 qəpiyə idi, 11 qəpiyə idi, indi olub 15 qəpiyə. Başqa malların ilə hamısında mən artım hiss eləyirəm. Belə də, yəni bizim aldığımız məvaciblə, deməli, bazar iqtisadiyyatı bir-birinə uyğun gəlmir. Kartoşka da qalxıb hansı qiymətə? Yəni, neçə alırsınız? İndi, məsələn, 1.20, 1.40, 1.30. Amma vaxt var idi ki, biraz bundan qabaq 50-60 qəpik idi uzaq başı. Müəllim siz dediniz, elə müəllimlərin maaşı bu yaxınlarda qalxdı? Müəllimlərin maaşı qalxdı, haradasa 10-15% dərəcəsində, xanım. Bu da ki, yəni ki, maaşımızda tutaq ki, eləsin 20-30 manat, əgər hələ mən yüksək tutaq ki, məsələn, 30 ilin müəllimiyəm. O 20-30 manat xərclikdə çox təsir edir də, yəqin ki. Qabaqda imkanımız olurdu, tutaq ki, soğandı, kartof da alırdın, atırdın, lazım olan işlədirdin və yaxud qürmə əsurlar. Nə bilim, lobiyasıdır, quru lobiyasıdır, noxududur filandır. İndi mümkün deyil. İl ancaq gedir, bir kilo alıb gətirib pişirirsən, sabaha Allah kərimdir deyirsən. Bahaçılıqdır. Pensiya azdır, pensiya ilə dolanmaq olmur. Nə bilim, də belə. Kartoşkan qiyməti elə eynir ki, 20 qəpək yuxarı başı fərq eləyib. Əvvəl yəni nə qədər idi? Əvvəl 80-da 60-a, indi olub yaxşı kartoşka, seçmə kartoşka 1 manata. 80 çöpüyə, belədir. Elə havayı artmıyor, baxı. Bunun gətirmə xərci var, benzin bahalaşıb, yol bahalaşıb. Çətdi nə edəsin yazıq? Benzin qalxandan sonra da. Yəqin ki, gətirən sürücü də, maşın sürücüsü. Bu peşkom gəlmir siz Cədəbəydən bura. Biz soruşuruq, niyə bahadır? Əksəriyyəti deyir ki, yol xərci bahadır, gəlib çıxmaq biraz problem olur. Maşınla, ancaq maşın. Yəni, bir kisəsini gətirən adam gətirirsə 1 manata, 1.50-yə. Və indi o, həmin adam gətirir onun bir kisəsini 3 manat 50 qəpiyə. O da yəni gətirən adamlıq deyil. Şoförlüydü, şoför də qınamaq olmur. Yəni bezinə görə, çox su bezinə görədir. Alıcı alırdı kartuşkanı ucuz olanda 10 kilo, 5 kilo, indi alır 1 kilo, 1 kilo yarım. Bu da istəsəməz, yəni alıcı azalır. Satırdıq 10 müşoq, 5 müşoq, məsələn belə. İndi 1 müşoq kartuşkanı 3 günə satıbmaq olmur.